Vergilərin sayından və istismar şəraitindən asılı olmayaraq, avtomobilinizdə yaranan istənilən nasazlığı biz aradan qaldırmağa hazırıq. Ən müasir texniki tələblərə cavab verən Baskaza şousuyla bir dalğada ol. Arazı 103.3 FM-də avtomobilindəki problemləri peşəkar ustalarımızın köməyi ilə həll et. Hər axşam saat 16-da Baskaza şousunda.
günün güzaranın yoxdur. Düşmüşsən dalımca, beş tüdə, evləndir ha evləndir. Allah özüm evləndim qaldımsa. Bu qədər gözəl balalar, bu gözəl rəqslər. Gözəlliyə bax, maşallah. Bunlar da hər dəfə davayla bu ilə heç olmasa barışın. Təşəkkürlər gözəl balalar. Çox sağ olun Səma Rəqs qrupu. Alqışlayıram. Hər kəsi xoş gördük. Bayramınız mübarək. Əziz həmvətənlərimiz, bütün türk dünyası Novruz bayramını qeyd edir. Gəlin, gəlin, yaxın gəlin. Gəlin. Ay maşallah. Burada gələcəyin həkimləri, gələcəyin diplomatları, gələcəyin müəllimləri və ən əsas gələcəyin anaları var. Və bunlar da nə olursa olsun hər zaman bir sözü deyirlər, hətta gələcəkdə də deyəcəklər ki, anamı yeməyinlər. Yoxdur. Bəli, yoxdur ki, yoxdur. Xoş gördük sizdə, keçək olsa. Xoş gününüzə gələk. Xoş gördük, bayramımız mübarək olsun. Sizdən necəsiz? Siz əyləşin. Qızlara bir kömək eləyək, qızlar əyləşsinlər. Bir ilanın zəhləsi yarpızdan gedər, keçəlin zəhləsi kösadan. Niyə ay keçək? Yox, mən kösanı heç bəyənmirəm. Mən indi ona desəm ki, bir dənə gözəl, yaşıva başıva uyğun sənə bir dənə arvat tapmışam. Fırlanar başıma pərvanə kimi, bax, imkan verməzə. Həmən qızda bir sənlə pişirir. Anasının yeməyindən deyil, yoxdur ya. Ay keçər, ay kösəm. Bəli, bizim ailəmizin Xəzərinin bir bahar qızı var. Qızları çoxdur ya. Amma bir bahar qızı var ki, yaz, yay, qış, payız, fərqi yoxdur. O elə hər zaman incə-mincə. O 100% ki, mənim nəvələrimdəndir. Şirin bir xanımdır. Hər zaman da gələndə gəldiyi yerə nur saçır. O, kimdir, kimdir? X mağazinin aparıcısı Zümrüd Bədəlova. Xoş gördük, ay bahar qızı. Bu gözəlliyə bax. Bu bahar qızı kim ola bilərdi? X mağazinin aparıcısı Zümrüd xanım. Bəli. Nə gözəldir bu. Elə bax, ona görə də bax evdə qalmışsan, neçə illərdir. Heç alan da olmayacaq səni, sən narahat olma cinan. Qarqış ki elədiz ha, çətin alma. Mənə gələrsən? Mənim keçərlərlə heç bir nəsibətim ola bilməz. Nə olub keçərlərə, maş? Nə olub ki keçərlərə? Nə var keçərdə var? Var, pul var, dövlət var, pula baxmır, başı ki keçər. Pul olsa gedər başına tükəkdirər. Xanımlar arasında sorğu keçiriləndə, xanımlara görə ən cazibədar kişilər keçər kişilər olub. Onu görəsən hansı xanımlar deyib də bir çox xanıma baxmaq lazımdır. Zümrüd, xoş gördük. Xoş gördük, evlənərsiniz mənlə. Yox, əzizim, evlənmirəm heç kimlə. Bayramımız mübarək olsun. Bütün Xəzərin izləyicilərini, bütün balalarımızı, hər kəsi təbrik edirik. Novruzunuz mübarək. Ən gözəl bayramımızdır bizim Novruz. Ən gözəl bayramlarımızdandır və anaların bayramını buradan təbrik edirik. Və sənin anan da onun içərisində bir qonağımız da var. Sevilən ifaçı, gənc ifaçı Məna bizim qonağımızdır. İstəyənlər necə asan ayırdı Mənim böyük geçkimi kiçik yalan ayırdı Biz ayrılan deyildi, biz zaman ayırdı İllər sonra görüşdük, bu dəfə bir ay Biz ayrılan deyildi, biz zaman ayırdı Sonra görüştük Bu dəfə bir ayrı Dərdimizi bölüşdük Bu dəfə bir ayrı Xatirələr qalar yaşananlardan sonra
Bu sevgi öyle şivdi, bizi hasret ne yora. Görüş yeri var idi, gecikerdin sen ora. İkimiz de gecikti, bu defa bir ayrı. Biz ayrılan değildi, bizi zaman ayırdı. İller sonra görüştü, bu defa bir ayrı. Derdimizi bölüştü, bu defa bir ayrı. Zaman ayırdı, iller sonra görüştü, bu defa bir ayrı. Derdimizi bölüştü, bu defa bir ayrı. Mən bizim sponsorlarımızdan danışmalıyam. Qidam məhsullarından. Qidam yağları çox keyfiyyətli və ləzzətlidir. Qidam yağları ilə hazırlanan yeməklər mədəyə qıcqırma və köp verməz. Qarğıdalı yağının faydaları çoxdur və bunlar orqanizm üçün lazım olan bəzi elementlərdən də ibarətdir. Əsas isə E vitaminidir ki, E vitaminin əsas başlıca mənbəyi qarğıdalı yağlardır. Təşəkkürlər tam təbii olan qida yağlarına. Qida yağları Türkiyə istehsalıdır və birbaşa Azərbaycana gətirilir. Təşəkkürlər qidam yağlarına. Təşəkkürlər Nutcremə. Nutcrem xüsusi texnologiya ilə hazırlanır və yeganə şokolad yağıdır ki, palma yağından istifadə olunmadan hazırlanır. Günəbaxan yağı ilə hazırlanır. Qablaşdırılması çox gözəldir. Bax, bunu kokteyl düzəltmək olar bakallarda şokolad yağı yeyəndən sonra. İçərisində bundan çay içmiyorlar, fincanda. Qəşən orada kapuçino düzəltmək olar. Uşaqlar üçün balaca stəkanlar da var ki, onlardan da istifadə edə bilərsiniz. Bir sözlə, şokolad yağını yeyirsiniz, qabını da atmağa ehtiyac yoxdur, çünki o da sizin üçün faydalıdır, evdə istifadə edə bilərsiniz. Bundan əlavə, bu şokolad yağları çox dadlıdır, çox ləzzətlidir. Adından da məlum olduğu kimi Nutcremdir. Fındıq yağının, fındıq kreminin ləzzəti burada daha çox hiss olunur. Şokolad yağının əsas özəlliyi ondan ibarətdir ki, orada fındıq yağının, fındığın ləzzəti hiss olunsun. Təşəkkürlər Nutcremə. Təşəkkürlər Oba Marketə. Oba Marketdə gün ərzində istifadə edəcəyiniz 900-dən çox məhsullar var və bütün məhsullar məşhur brend markaları məhsullardır. Sadəcə olaraq Oba Market heç bir brend adından istifadə etmir və bütün məhsulları öz brend adı altında satışa buraxır. İstehsalçı ilə istehlakçı arasında əlavə vasitələr olmadan məhsullar öz qiymətinə istehlakçılara çatdırılır. Təşəkkürlər markaya yox, məhz keyfiyyətə üstünlük verən Oba Marketə. Obamızın, elimizin marketi, bəli. Təşəkkürlər Nur çörəyə, tam təbii olan Nur çörəyə. Nur çörəyin hazırlanması üçün istifadə olunan unun 70%-i öncədən 3 saat ərzində acıdılır ki, bu da öz növbəsində təbii vitamin və turşuların yaranmasına səbəb olur. Acıtma texnologiyası sayəsində mayadan 3 dəfə az istifadə olunur. Bu da Nur çörəyin keyfiyyətini daha da artırır. Nur çörəyi istifadə etdiyi də mədədə köp və ağırlıq yaranmır. Təşəkkürlər Nur çörəyə. İstənilən evdar xanım öz evində peşəkarlar kimi yemək hazırlaya bilər. Əgər onun tavaları, qazanları, servis qabları, mətbəx alətləri, mətbəx havadanlıqları Berqovdandırsa. Berqovdakı tavalar xüsusi örtüklü, ferno keramik örtüklüdür. Bu örtüklər orqanizm üçün təhlükə yaratmaz. İngredientlərlə təmasda olsa belə onlarla reaksiyaya girməz. Təşəkkürlər Berqova. Təşəkkürlər İçəri şəhərdə yerləşən RAQ. Qaleri xalça mağazasına, məhz Amid bəyə, çünki özəl xalçalar hər zaman olduğu kimi RAQ xalça mağazasından gəlir. Amid bəy, indi bilməm, özü toxuyur, yoxsa toxdurur, amma Amid bəy bizi üçün hər dəfə qəşən xalçalar göndərir. Ay, alqışlar Amid bəy. Amid bəy deyib ki, Zümrüt xanımın xeyr işində qəşən bir dənə xalça mənim. Mən ona görə deyirəm ki, bu qız evdə qalacaq da. Bu xalçaların 80-90 yaşı var. Gör necə, bunlar bizim qızıl... Ay, kəsa, bahar qızı heç vaxt evdə qalmır. Sadəcə olaraq bir bahar oğlanı yoxdur ki, gəlib çıxsın ortaya. Bahar oğlanı mən dedim de, sən ömrü boyu onu görürsün. Oğlanların fəsilləri dəyişir. Və təşəkkürlər, ax şeymə.
gözəl güllərin, ətirli güllərin tək ünvanı olan Axçiçəyimə. Axçiçəyim təkcə güllər ilə yox, hətta gözəl yerlərin, ad günlərinin və xüsusi günlərin qeyd olunmasında bəzədilməklə də məşğuldur ki, onlar necə lazımdır gözəlliyi ilə bəzəmək məhz Axçiçəyimə məxsusdur. Təşəkkürlər Axçiçəyimə, başda Hacı Ceyhun olmaqla bütün kollektivə və bizim dostumuz Elnura. Torpaq çərşənbəsində bizim bir qonağımız da var. Bayram sülhü çox sevir, barışıqları çox sevir. Elə meyxanaçılar arasında da bir nəfər var ki, sülhü o insan yaradır da. Deyir, qardaş, qırmayın bir-birimizi, deyişmə öz yerində. Amma müharibə lazım deyil də, dava lazım deyil də. Gəlin, mehriban olaq. Özdə ki, ağa, Novruz bayramı ki, bizim milli bayramımızdır. Novruz deyilən kimi ağla meyxana gəlir. Meyxana gəlir. Elə keçərlə kösə da. Meyxana deyən kimi də bu gəlir, ağa. Bu gəlir, bəli. Keçərlə kösənin də yaxşı meyxanaları olur, ha. Onları indi bir azdan. Meyxananın atası ilə qardaşı bizik. Peşəkarların yanında desinlər bu sözü. Amma söz ustası olan meyxananın atası olan bir insan gəlir. Elə mənim kətdim gəlir, kətdim gəlir. Qalmaqal başladı. Vüqar Əbdil bizim qonağımızdır. Xoş gördük Vüqar. Xoş gördük. Vüqar Əbdulov, xoş gəlib, səfa gətirib. Xoş gəlmişsiniz, bayramınız mübarək. Xoş gördük, bayramımız mübarək. Ay, balaca qızlar, bayramımız mübarək olsun. Maşallah, Allah saxlasın, gözəl qızlar. Dedi ki, adamın bu qədər qızı ola. Hə, adamın bu qədər gözəl qızı ola. Yerin cənnət olar, o dəqiqə. Cənnətdə yerin hazırdır. Aranızda Fatıma var. Cənnət də arıncı aynandır. Fatıma var. Maşallah, bir, iki. Deyirəm, elə bu Fatıma, lənin şərəfinə bir Fatıma gəlsin. Hansıdır Fatıma, gəl. Mən. Sən də Fatıma. Səhər, ey qızı dünyaya gələn bəxtəvər Tanrı əta eləyərək o səri Şad eləyib həzrəti peyğəmbəri Qız uşağı tövbəsidir Allahım Ən gözəl hədiyəsidir Allahım Sən də müqəddəs tut öz övladını Qoy uşağa Fatimənin adını Çiçək sən gözəl, sən göyçək sən, sən nə şirin balasan Dünən bir dəcəl qız, bugün bir gözəl qız, sabahsa bir anasan Sən ey mənim canım gözüm Fatimə, ismi tək ismətli qızım Fatimə Sən ey mənim canım gözüm Fatimə Tək ismətli qızım Fatimə Hər iki qızına Fatimə tək ad qoyar Gərək tələffüzündə səhv olmayar Çünki xuda hikmətidir Fatimə Həzrət Əli qeyrətidir Fatimə Cəhd elə öz adına layiq yaşa Əhdinə ilqarına sadiq yaşa Sən mənim ey ömrüm həyatım qızım Tanrı payım həmdə ki bəxt uduzum Birincə çiçək sən gözəl sən göyçək sən Sən nə şirin balasan İsmətli qızım Fatimə Sən ey mənim canım gözüm Fatimə İsmi tək ismətli qızım Fatimə Sən mənim canım gözüm Fatimə
Fatime. İsmi tək ismətli qızım Fatime. Sən mənim canım gözüm Fatime. İsmi tək ismətli qızım Fatime. Silindirlərin sayından və istismar şəraitindən asılı olmayaraq, avtomobilimizdə yaranan istənilən nasazlığı biz aradan qaldırmağa hazırıq. Ən müasir texniki tələblərə cavab verən Bas Qaza Şousu ilə bir dalğada ol. Arazı 103.3 FM-də avtomobilindəki problemləri peşəkar ustalarımızın köməyi ilə həll et. Hər axşam saat 16-da Bas Qaza Şousunda. Ay Vüqar bə, deyirəm ki, bir var xama, bir də var xama, bir də var Xana Rəsul. Bəli. Ba, onlar da bizim bugün qonağımızdır. Gəlsin Rəsulla Xana. Xoş gördük. Sağ ol. Hə, yolsun. Yox, mən sənə deyim ki, Zümrüt, Xana bura gəlməyə qorxur. Çünki Xana burada bir dəfə elə yıxılıb ki, bütün Azərbaycana o yıxılmağı daha yayılıb. Bəli. O da Ağa Kərimin işi idi, yəni mən bilirəm. Mənim işim deyildi. Çünki krasovka kimi gəlmişəm. Sonra lenta baxdıq, o yağı sən dağıtmışdın, biz hamısına baxmışdık. Qardaş, yağ mənim işim deyil. Yəni, əsas iş orada nədir? Əsas iş orada ki, mətbəxtə əyağın sürüşməsin. Ayağın sürüşdüsə, yıxılmalısın. Bəli. Yağı siz dağıtmışdınız da. Biz hamı bayramı təbrik edirik. Yəni, təbriklərə qoşuluruq. Və bu təbrik səndə bir musiqi təbrik olmalıdır. Yəni, şən əhval ruhiyyə. Padruqaların başını mən indi yuduzdurdum maşını bax təzə əyim baş almışam özdə əynimi geyinib gəlirəm gözdən gözdə deyirsənsə gözləyim mən hünərim nədir başqa söz deyim mən getsən gedəcəm dursam duracam gəldi bacıdan İstanbul'a qara gözlərim yaxın sinədə aşkla tutuşam Danışmıram inan mənə Lap istəsən telefonuma gir bax Sən başqa sevənlərə bir bax Gör onlar heç belə dalaşırlar Onlar da bizi kimi yaraşırlar Behanə takursan hər şeysin Dava axtarırsan deyəsən Bu qədər dalaşma belə nə olar La bir şey bilirsən nə var? Hə, nə var? Bilmirsən qədrimi bilmə Qəlbim yanır elimə elmə Sən Allah məni dindirmə Nə olsa son kədər olur Yenə maraqlı söhbət var Toyumuz olanda deməli belə Necə istəyirsən elə deyilə Çağıraq dost danışın çoxsun Birinci ay gün Kazımova oxusun Sonra da Sibir canı istəyirəm Həyat bir Şakira Həyat olsun Bax bu müğənnilərin sayına Sonra İngiltərədə balayına Hər nə istəsən sənə qurbandı Çoxu bizi görəndə yanıb odlandı Qoyma ayrılığa ürəyim yama Yazılsın hər yerə Rəsul və Xama Gözü anam mı verdi, babam mı verdi, kimdən aldım? Mən səni sevdim, günah mı etdim, xəta mı etdim, məni o da saldın Qız sənə bu gözü anam mı verdi, babam mı verdi, kimdən aldım? Mən səni sevdim, günah mı etdim, xəta mı etdim, məni o da saldın
Bir daha bayramınızı təbrik edirik. Həmişə belə bayramlarda. Bəli. Məktəbdə deyim, yoxsa nə vaxtı bir keçər, kösə obrazında, harusa çıxış eləmsən? Yox, belə əslində yadıma düşmür, amma yox, ona deyəcək. Ümumiyyətlə, keçərlə kösəyə yanaşman necədir? Yanaşma yaxşıdır, çünki artıq yanaşıyıq. Amma belə, yəni, onlar təbii ki, bizim bayrama qəşək əhval-ruhiyyə qatırlar. Heç keçərlə kösə anan nəsə hədiyə elədiyini görmüsən? Elə onu deyəsidir. Mən ömrü boyu, yəni, tədbirlərdə, verişlərdə falan, yəni, heç vaxt mənə hədiyə olmuyor. Bilmək olmaz, bəlkə bu gün nəsə hədiyə elə onu deyə, mən... De, bu da bir şey ki, bu heç yerdə tapılmır. Bu, hamam bu heç suyu ilə özünə dost tutdu. Bu, deyirəm ki, bu neçə vaxtı burada veriliş gedir, bu qədər qonaqlar gəl. Axır ki, bizə bir gəlin çayı içmək qismət oldu da. Rahat, rahat. Ay, bu qalbə, deyirəm bəlkə də orada bir dənə ifa sizdən alaq. İndi. Ha. Mən də çay içmək istəyirəm. Çay içmək istəyirsiniz? Ya. Zəmrət qəşəng-qəşəng çayı dəmləsin. Bu çay nəsə xoşuma gəlmədi. Oldu. Yaxşı dəm almamışdı. Mən yedim onu, çay dəmləyir. Siz çay dəmləyin. Vüqar bəydən də bir dənə də. Oxuyaq. Ahını gəlsin. Oxuyaq. Respublikamız get-gedə şöhrətlənəcəkdir. Bundan sonra ölkə daha qüdrətlənəcəkdir. Respublikamız get-gedə şöhrətlənəcəkdir. Bundan sonra ölkə daha qüdrətlənəcəkdir. Var bəzi problem ki, onun həlli çətindir. Əvvəllərə baxdıqda tərəqqi bir əmindir. Dövlət qurulu var, onun öz ordusu indi. Lazım gələcək 10 dəfə qüvvətlənəcəkdir. Respublikamız get-gedə şöhrətlənəcəkdir. Bundan sonra ölkə daha qüdrətlənəcəkdir. Azərbaycanlıların sülhdü məramı, üstün tutarıq duz çörəyi, haqqı salamı. Hər beyliyəri gəlsə əgər vaxtı məqamı, bir həmləmiz ilə yağ dəhşətlənəcəkdir. Respublikamız get-gedə şöhrətlənəcəkdir. Bundan sonra ölkə daha qüdrətlənəcəkdir. Komanda özü qızlardan ibarət, ən güclüləri ilə aparır hətta rəqabət. Futbolda voleybol kimi güclənsə nəhayət, dünya baxacaqdır, bizə heyrətlənəcəkdir. Respublikamız get-gedə şöhrətlənəcəkdir. Bundan sonra ölkə daha qüdrətlənəcəkdir. Tərəfindən çoxalıb idmana qayğı, artıbdır hər idmançı qıza, oğlana qayğı. Var idmana, var təhsilə, var hər yana qayğı. Hər halda tərəqqi daha sürətlənəcəkdir. Respublikamız get-gedə şöhrətlənəcəkdir. Bundan sonra ölkə daha qüdrətlənəcəkdir. Bekardı bu diyarda, bir xeyli sənə sahibi qalmışdı kənarda. Kəndli sata bilmirdi o vaxt malı bazarda. Artıq belə şey yox, hamı dövlətlənəcəkdir. Respublikamız get-gedə şöhrətlənəcəkdir. Bundan sonra ölkə daha qüdrətlənəcəkdir. Qalmada əfsus Qarabağımız,
etmiş bizi gör bir necə məyus Qarabağımız tezliklə bizimdir bizə məxsus Qarabağımız düşmən hələ illər boyu lənətlənəcəkdir Respublikamız ged-gedə şöhrətlənəcəkdir bundan sonra ölkə daha qüdrətlənəcəkdir Dahidi kim zülmü devirsə Min zəhmət ilə ateşi gülzara çevirsə Hər hansı vətəndaş vətəni xalqı sevirsə Həm zəhməti, həm sevgisi qiymətlənəcəkdir Respublikamız ged-gedə şöhrətlənəcəkdir Bundan sonra ölkə daha qüdrətlənəcəkdir Respublikamız ged-gedə şöhrətlənəcəkdir Bundan sonra ölkə daha qüdrətlənəcəkdir Tortaq çərşənbəniz mübarək Təşəkkürlər Vüqar bəy Vüqar bəy birbaşa gedir mətbəxə Niyə? Niyə? Oradayım Çünki orada qəşəng şokolad yağı ilə Oradayım, orada qəşəng Çox sağ olun qızlar, balaca var sağ olun Orada qəşəng şokolad yağı ilə çay var Bəli Əcəb elədin, Azimur. Əcəb elədin. Şokoladın yağını. Dadı necə deyək? Mən sənə deyim ki, bu əsr fındığın yağının ləzzəti var. Burada fındıq tamı hiss olunmalıdır. Tamı hiss olunmalıdır. Onun ləzzəti hiss olunmalıdır. Fındıq yağının faizi burada yüksəkdir. Onun dadına, ləzzətinə çatan şokolad yağı ola bilməz. Bəli. Deyir, bizim kətdə çayı armudu stəkanda içərlər. Kişilər ümumiyyətlə çayı armudu stəkanda içməlidir məncə. Bəli. Ha, həli. Bəli, bəli. Və təşəkkürlər Nut Krimə. Nut Krim tam faydalı və tam təbiidir. Nut Krim şokolad yağının ləzzətini artıran əsas yağ olan fındıq yağından daha çox istifadə edir və yeganə şokolad yağıdır ki, palma yağından qətiyyən istifadə etmir. Günəbaxan yağı ilə öz məhsuluna hazırlayır. Tam rahatlıqla, könül xoşluğu ilə bundan səhər yeməyində istifadə edə bilərsiniz. Bir deyirsən, axşam insanın könlünün əsə istəyir, deyirsən, nəsə aclığın var. Bəli, elə mən də ondan elə istifadə edirəm, qaşıq-qaşıq. Çoxlar amma elə istifadə edəm. Qızarmış çörəyin üstünə çəkib yiyirsən. Çörəyin yaxsından bilsinlər. Çörəyin Allah bəyaladı da. O çörək də nur çörək olanda onun dadı tamam başqa olur. Təşəkkürlər nur çörək. Nur çörək tam təbiidir və yoğrulması üçün nəzərdə tutulmuş onun 70%-i öncədən 3 saat ərzində acıdılır ki, bu da öz növbəsində təbii vitamin və turşuların yaranmasına səbəb olur. Nur çörək istifadə etdikdə mədədə köp və ağırlıq yaranmır. Zavodun müasir standartlara cavab verən laboratoriyası xam mal və hazır məhsulun keyfiyyətinə nəzarət edir. Nur çörək tam təbiidir və məhz sizin sağlamlığınız üçün hazırlanır. Təşəkkürlər Nur çörəyə. Təşəkkürlər qidam yağlarına. Türkiyə istehsalı olan qidam yağlarından yeməklərdə rahatlıqla istifadə edə bilərsiniz. Bundan hazırlanan yeməklər çox nadir halda olar ki, kiminsə ağız dadına uyğun olmasa. Həmin adamlar da deməli duru yağı sevməyən insanlar olar. Çünki qidam yağları faydalıdır və dadı, ləzzəti hər zaman hiss olunur. Qarğıdalı yağının ümumi faydaları çoxdur. Y vitamini ilə zəngindir və orqanizm üçün faydalıdır. Bu yağlarla hətta salatlarda da istifadə edə bilərsiniz. Həqiqətən də çox dadlı, çox ləzzətli olur. Türkiyə istehsalı olan qidam yağları. Təşəkkürlər Oba Marketə. Oba Marketdə bütün məhsullar var və bayram ərəfəsində bizim ən çox işlətdiyimiz bir məhsul da var ki, o da düyüdür. 11-21 basmati standartına cavab verən və heç bir qarışığı olmayan Aləmşah düyüləri Hindistanın Karnal vilayətində becərilir. Becərilən çəltik müasir texnologiyalarla təchiz olunmuş sitar zavodunda təmizlənir, ələnir və ölçülərə uyğun qruplaşdırılır. Hazır məhsullardan nümunələr götürülərək laboratoriyalarda keyfiyyəti və ölçüləri yoxlanılır. Bütün analizlər bitdikdən sonra məhsul qablaşdırılaraq ölkəmizə gətirilir. Yalnız və yalnız Oba Market şəbəkəsində satılır. Təşəkkürlər Oba Marketə. Təşəkkürlər Berqofa istənilən evdar xanım öz evində peşəkarlar kimi yemək hazırlaya bilər. Əgər onun mətbəxindəki avadanlıqlar Berqofdandırsa. Təşəkkürlər keyfiyyətli məhsullara görə Berqofa. Bizim bir qonşumuz var. Kimdə elə? Hər zaman o bizimlədir. Gənc ifaçılardandır. Bugün həm də radio aparıcısıdır. Elgün bizim qonağımızdır. Ay maşallah, əl dolu gəlib özdə.
Xoş gördük Elvin. Çox sağ olun, minnətdaram. Sən gənc sözün qarşılığıdır. Mən gənc deyiləm, 60 yaşım var. Qonaqları salamlayıram, dostları. Keçəli kosanı. Elgin bizim eləşimizdə o qədər kartof bişirib ki, hər zaman kartof. Dedim əli boş gəlməyim də, biraz çatdırmadım şəkər bura paxlava. Hər zaman pozitiv enerji dolu. Hə, hər şey bunlardan yaxşı qızardıb qonaqlarımıza verərsiz. Elgin, əl dolu gəlmisən? Bunu gördük. Əli dolu. Sinə dolu gəlmisən, yaxşı. Bəli, mahnı yazdırmışam yeni aranjmanda. Çox sağ olun. Səma rəqs qrupa təşəkkürlər. Elgün. Bu Məmməd Bağır-Bağırzadən repertuarındandır. Allah rəhmət eləsin. Hər kəsə təşəkkürlər. Arzularınız, niyyətləriniz nə varsa deyə bilərsiniz. Bayramınız mübarək olsun. Mən bütün Azərbaycan xalqını bax bayramını mübarək təbrik edirəm. Bax bu balaca balalar da xahiş edirəm bir alqışlasınlar. Bizim bu gözəl xalqımızın balaları xoşbaxt böyüsünlər. Allah razı olsun. Mikrofon. Mən də təbriklərə qoşuluram. Qoşulmuşdur, elə bir gələndə qoşulmuşdur. İkinci dəfə qoşulmuşdur. Yenə qoşulmuşdur. Qoşular, qoşular gedirik. Wi-Fi yaxşıdır. Bayramımızı bir daha təbrik edirəm. Həmişə belə gözəl bayramlarda, gözəl şadlıqlarda görüşək. İnşallah üzümüzdən
Təbəssüm. Bəli. Nə gözəl. Mən də təbrik edirəm bizi izləyənləri. Neçə belə bayramlara çıxsınlar. Süfrələrində həmişə ruzu bərəkət olsun, şəkərbur olsun, paxlava olsun. Hamının imkanı olsun ki, bu evinə bayram bazarlığı eləsin. Allah hamıya ruzu yetirsin. Bir də ki, can sağlığı arzulayıram hər kəsə. Yəni apteklərə, o dərmanlara pul verməkdənsə qoy elə övladlarına xərcləsinlər. Keçərinizin, kasanızın xurcunu bol olsun. Magazinizin məhsulları bol olsun. Və ən əsası, Novruz bayramı ərəfəsində də Xəzər televiziyasını izləməyi unutmayın. Çünki sürprizlərimiz olacaq. Əsas odur ki, heç vaxtın magazinə X qoymuyorsunuz. Ümumiyyətlə, həyatımıza X qoymuyor. Bəli, əsas məsələdir. Və ən əsas da odur ki, X qoymasını istəmirsə, bir sözü hər zaman reynə deyin. Anamın yeməyindən yoxdur. Görüşmək bilinə. Anamın yeməyindən yoxdur verilişini izləyə bilməmişsiniz. Oradakı maraqlı anları qaçırmışsınız. O zaman Xəzər Media YouTube kanalına abunə olun və verilişimizi rahat-rahat izləyin.